Əvvəlinin sayını soruşur. Neçəyə böləcəm? 2-yə böləcəm. Neçə düşür? 71 düşür. 71 2-yə bölünürmü? Sonu təklə bitir. Bölünmür. Xeyr. 3-ə bölünürmü? Rəqəmlərini cəmləyəndə 8 eləyir. Bölünmür 3-ə. Xeyr, məndə bölünmür. 5-ə bölünürmü? Bölünmür. Bölünmür. 7-yə bölünürmü? Bölünmür. Onda özünə Bölünmür. bölürəm, 1 düşür. İndi 142-ni nə yazıram ilkin? 2 vurulsun nə yazıram? 71. 2-dən neçə dənədir ilkin? 1 dənədir. Bəs bundan neçə dənədir? 1 dənədir. İndi üstlərin üzərinə neçə gələcəm? 1 gələcəm. 1 Üstlərin üzərinə neçə gələcəm? 1 gələcəm. 1 Bununla bunun arasında nə yoxdur? Vurma yoxdur. 2-ni 2-yə vur. Neçə eləyir ilkin? 4 eləyir. İndi bura baxın. 84 ilə 92. 84 ilə 92-ni nə eləyəcəm? Sadə vuruqlara ayıracağam. Ayıracağam. 84-ü 2-yə bölün. Neçə olur? 42. 42-ni 2-yə bölün. Neçə olur? 21. 21-i 3-ə bölün. Neçə olur? 7. 7 2 3-ə bölünmür. Özünə bölürəm. Neçə düşür? 1 düşür. Sonu 2 ilə bitənlər 2-yə bölünürmü? Bəli. 92-ni 2-yə bölün. Neçə olur? 46. 46-nı 2-yə bölün. Neçə olur? 23. 23 2-yə, 3-ə, 5-ə, 7-yə bölünürmü? Bölünmür. Özünə bölünür. Neçə düşür? 1 düşür. İndi baxın uşaqlar. Deməli, burada əkobda nə edirik uşaqlar? Birini götürün. Ürəyiniz hansını istəyir, birini götürün. Məsələn, ürəyim istəyir 92-ni götürürəm. Aha, 92-yə baxmayın uşaqlar. 92-ni götürdünüz. Yoxdur 92. Nəyə baxacaqsınız? 84-ün vuruqlarına baxacaqsınız. 2 burada var. Bu 2 harda var? Burada var. Onda üstündən xətt çəkirəm. Birinci bura baxırsınız. Bu 2 varmı o birisində? Var. Onda üstündən xətt çəkirsiniz. Bu 3 nöqtələdiyim 3 buralarda varmı? Yoxdur. Olmayanı vur nə yazıram? 3 yazıram. Bu 7 varmı buralarda? Yoxdur. Nə yazıram? Vur 7 yazıram. Əbobda nə edirik? Əbobda nə edirik uşaqlar? İkisindən birini götürürük. 2 dənə 2-dən nə götürürəm? 1 dənə 2 götürürəm. 2 dənə 2-dən nə götürürəm? 1 dənə 2 götürürəm. 2. Bərabərdir. İndi 92-ni yazmayın lövhəni. 92-ni bölürəm neçəyə? 4. 4-ə bölürəm. 92-ni 4-ə böləndə neçə düşür? 23 mü düşür? 23. Elə mi düşür? 2 dəfə 4, 8, 12, bəli, 3, 23 düşür. 23-ü də nəyə vururam? 21-ə vururam. 3 vur 7, 21 eləyir. 23-ü də 21-ə vurursunuz, cavab neçə olursa, odur cavab. 3, 8, 483. Mən 480 alınır. Aha, mən sizə əkob əbobu da keçəcəm. Keçməmişəm. İndi 6-cı siniflərimə keçmişəm. Mənim keçmişsiz axı. Mən ən çox da yaxşı keçməmişəm. Mən bilirəm. Üzdən başa salmışam. Üzdən başa salmışam. 6-cı siniflərimə lap çox başa salmışam. İndi bərabərsizliyi ödəyən sadə ədədlərin cəmini tapın. Uşaqlar, burada nə var? Burada nə var uşaqlar? Bərabərdir var. Bərabərdir varsa 17 daxildirmi? Bəli. Mən tamamdır. Aha. Yaxşı uşaqlar, sağ olun, gecəniz xeyrə qalsın. Deməli, evə